Defterinden. Mehmet Hadi. İkinci veriliş. Hicrin misali canımı yandırdı vəslətin, niran eşqidirmi deyişdi təbiyyətin, ihraq edirdi eşqin ey ahət dərunimi, baxdıqca halıma acıyır çeşmi şəfqətin. Ey müstəbid, zülmüdə çıx, çıx ilalərə, bir gün udar da qəri sənə əsəliyyətin. Biçarənəm də lütfünü bəklər bu gözlərim, olsun inayətin mənə, olsun inayətin. Qıldım mütaliyə nigəhi zimə'alini, gördüm yazıldığın mənə qarşı kədurətin. Zənn eləməzdim ah, sənin aqabili vəfa, ayə dəyişdimi o lətafətli xislətin? Haqqında söylənənlərə ya mümfəil misin? İşte bu da nümunəsidir naqisiyyətin. Bilməm nədir gözündə o şiran həmlələr, könlüm zəbun oldu bu ahuy vəhşətin. Dürr-i məhəbbəti əgər almaq xəyalı var, səndubəyi vəfadədir, al əmanətin. Ərşidilim məqərri ilahi vəfadürür, qabil deyil fənaya ilahi məbəddətin. Piraya bəxş-i məhdi dilimdir iləl əbəd, ağuş-i sinəm içrəki tifli məhəbbətin. Aramsız çocuq məni narahat eyləyir, aç-aç qucağına gəlir olsun mürüvvətin. Ərz edilim ki, mətfəni olmuş xəyalının, qəlbimdə həydir mələyim bil həqiqətin. Cismimdə sən, ruhidə sən, fitrətimdə sən, ayini vücuduma əks etdi fitrətin. Gülşəni aləmdə bir gül varmı, bir xar olmasın? Hansı bülbüldür cəfayı xar edən zan olmasın?
fənada solmasın. Hansı bir nəxli əməl vardır ki, bibar olmasın. Göstərim bir Yusif'i. Göstərim bir Yusif'i, məhsudi ixvan olmadı. Hansı bir Yaqubidir, məhcuri didar olmasın. Ey bəsa, qeyrətmədi. Hansı bəstamidir ol kim, xəlqi təkfir etmədi. Varmı bir mənsuridir, zeybi səridar olmasın. Hansı aşiqdir cahanda naili didar yar. Var mı bir pervane mehvi şöleyi nar olmasın. Vermedi Fərhadə çərxi bivəfə şirinini. Hadiya, hadiya, kimdir fəna mülkündə xumbar